həbsdən yenicə çıxan müğənni Fədaya Laçın sənət aləminə qayıdışı ilə bərabər sosial şəbəkə istifadəçisi kimi də çox fəaldır. Yeni Çağ Az xəbər verir ki, tez-tez paylaşımlar edən müğənni bu dəfə Instagramda yeni fotosunu paylaşaraq izləyicilərinə sual ünvanlayıb. Doğrudan mı dediyiniz qədər gözələm? Gözəllər içirə sən, ey mahi parə bir dənəsən, gözəllərin gözüsən, zülfü qarə bir dənəsən. Fotoya xeyli şəhrlər yazılıb. Fədayənin əvvəlkindən indi daha gözəl olduğunu, uzun saçların və çəki almasının ona çox yaraşdığını yazıblar. Cəmaat gündə bir yerini düzəltdirib, gözəlləşdiyini hesab edir. Fədaya həbsdən təbi gözəlləşib çıxıb. Ona söz atanlar da olub. Adamın bəxti, ağlı gözəl olsun.